Park və xiyabanların salınması Bakının sosial-ekoloji vəziyyətinə birbaşa təsir edən siyasətin tərkib hissəsidir. 2021 nizami ilinin son günündə istifadəyə verilən park isə həm də rəmzi olaraq xüsusi məna daşıyır. Bir vaxtlar Luna Park adı ilə məşhur olan ərazi uzun illər baxımsız qalmışdı. Ətraf ərazilərdə yaşayan sakinlərin sevimli istirahət məkanı olan parkda əsaslı yenidən qurma işlərinə zərurət var idi. Məsələ Prezident İlham Əliyevin imzaladığı sərəncamla həllini tapır. Uzun zamandır baxımsızlıqdan yararsız vəziyyətə düşən park bugündən etibarən yenidən qurmadan sonra paytaxt sakinlərinin istifadəsinə verilir. 19-cu əsrin sonlarına aid edilən əraziyə 1922-ci ildə rəsmi park statusu verilir. Yenidən qurma işlərində ana xətt kimi tarixliyin qorunması keçir. 1938-ci ildən ərazidə mövcud olan yay kinoteatrı, onun qarşısında çay daşlarından qala divarı və digər tikirlər buna misal ola bilər. Yeniliklər bununla bitmir. Parkda 6000 kvadratmetrə yaxın ərazidə süni göl yaradılıb. Yeni tipli müasir söhbətgahlar və müxtəlif ölçülü oturacaqlar quraşdırılıb. Əminliklə demək olar ki, Nizami Gəncəvi Parkı müasir görünüşü ilə tarixi şöhrətini yenidən geri qaytaracaq.